Selamun aleyküm. Bugün təbiətin qoynunda daha maraqlı bir video çəkməyə qərar verdim və biz dərslərimizə davam edirik. Bugün bizim 6-cı dərsimizdir. Fə, qof, kəf, ləm hərfi. Yəni fə hərfini yazıram. Üzərində bir nöqtəsi var. Fə hərfi özündən də göründüyü kimi incə hərfdir. Çünki biz onu fa yox, fə dedik. F hərfinin əvvəldə gələni çox sadədir. Yəni bu hissəsi silinəcək və özündən sonra ona nə isə birləşməsi üçün. F hərfi ortada gələrsə, aydın məsələdir ki, bildiyimiz məntiqlə bu birisi tərəfdən də ona nə isə birləşməlidir. Odur ki, biz yazırıq. Və nöqtəsini qoyuruq. F hərfinin sonda gələni, bütün hərflər sonda öz halı kimi olduğu üçün, sonda gələni bu formada olacaqdır. Hərfini izah edirəm. Qaf. Adından da göründüyü kimi qalın hərfdir. Nöqtəsi iki dənədir. Qaf hərfidir. Və əvvəldə gəldikdə qaf hərfinin iki nöqtəsi var. Ortada gəldikdə yenə iki nöqtəsi var. Sonda gəldikdə isə hərf öz yazılışındadır. İki nöqtə ilə. Buradan da təbii ki ona birləşən bir hərf var. Mən bunları niyə qıraqda izah etmirəm? Çünki demək olar ki, yazılış qaydası keçdiyimiz xəttin üzərinə düşən hərflər kimi B, T, F hərfi kimidir. Yəni, bu tərəfdən birləşməsi üçün bir çıxıntısı var. Ortada olduqda hər iki tərəfdən, sonda isə öz halı ilə qalır. Kəf hərfini izah edirəm. Biraz fərqli görünüşə malikdir. Belə bir formadadır. Üzərində isə kiçik bir həmzə var. Belə bir forma. Kəf əvvəldə olduqda bir qədər dəyişikliyə uğruyur və bu formada yazılır. Ortada olduqda isə aydın məsələdir ki, onun hər iki tərəfindən çıxıntısı olmalıdır. Odur ki, bu formada yazılır. Hər iki tərəfə çıxıntısı olur. Sonda isə kəf hərfi olduğu qaydada qalır. Və kəf hərfinin səsləndiyi məxrəc bir qədər fərqlidir. Yəni biz bu tərəfdən başlayacaq kəf hərfini yazanda. Aydın məsələdir. Kəf nə k deyil, nə q deyil. Məxrəcləri izah edəndə daha geniş onu izah edəcəm. Kəf hərfi də bu hərfdir. Və növbəti hərfə keçid alırıq. Ləm hərfi. Dediyim kimi fə, qaf, kəf, ləm hərfini öyrənəcək bugün və ləm hərfini izah edirəm. Ləm hərfi belə bir hərfdir. Ləm hərfi əvvəldə gəldikdə ümumiyyətlə əvvəldə və ortada əlif hərfinə bənziyər. Amma əlif hərfi biz bildiyimiz kimi bu tərəfdən birləşə bilmirdi, amma ləm hərfi bu tərəfdən birləşməsi vardır. Ortada gəldikdə də yenə də deyə bilər ki, əlifə bənziyir, yəni bu formadadır. Amma yenə də əlif buradan birləşə bilmədiyi halda ləm birləşə bilir. Bu ləmin ortada gələn formasıdır. Sonda gəldikdə isə ləm hərfi bütün hərflərdə olduğu kimi öz formasını qoruyub saxlayır. Bu tərəfdən özündən əvvəl birləşməsi üçün çıxıntısı olur. Bu da bizim ləm hərfimizdir. Ləm hərfinin də deyiliş qaydasını gələcəkdə daha dərindən öyrənəcəyik. Biz də harda olmağımızdan asılı olmayaraq dərsimizi buraxmırıq dedik və çəkilişlərə davam etdik. Və qeyd etdiyimiz kimi 6-cı dərsimizdir və biz söz vermişik ki, 10 dərsə biz artıq hərfləri və
çalışacağıq ki, hərəkələri bitirək. Məni ərəb dili iş dəftəri və ərəb dili dərsliyi açmışam. Göstərəcəm sizə mən hansı hərfləri bugün. Fə, qaf, kəf, ləm hərflərini. Fə hərfi burada fil vermişik. Filin deməli, birinci hərfi F-dır və burada qeyd eləmişik ki, hüsnü xəttidir bunun, necə nöqtələrlə üzərindən gedəcək. Qafda həmçinin qoyun şəkli vermişik. Burada həmçinin quş şəkli vermişik. Qafın da yazılış qaydasını burada izah eləmişik və mütləqdir ki, biz öyrəndikdə hərfləri mütləq bunları yazaq. Çünki gələcəkdə yazmağımıza kömək eləyəcək. Kəf hərfində kök vermişik, kərtənkələ vermişik və yazılış qaydasını da həmçinin mən göstərdiyim kimi burada yəni vermişdik. Eyni zamanda da ləm hərfi var, limon, lalə şəklini göstərmişik. Bunu lap kiçik övladlarınız rəngləyə bilər. Eyni zamanda da bu nöqtələrin üzərindən getməklə yazılışını öyrənər və daha da yaxşı beyinlərində həkk olar. Və keçid alıram ərəb dili dərsliyimizə. Dərslikdə daha geniş və daha ətraflı tapşırıqlarımız var. Göstərirəm sizə F hərfindən öncə olan tapşırıqları, hansı ki biz indiyə qədər keçmişdik. 4 hərf, to, za, ayn, qayın və ona aid ümumiləşdirici tapşırıqlar vardır ki, artıq sözləri oxu deyiriksə, deməli burada verdiyimiz bütün sözlərin artıq hərflərini keçmiş sayılırıq. Məsələn, bəta, tisun sözünü vermişiksə, burada bə də, ta da, sin də artıq indiyə qədər bizdə keçilib. Sözləri oxu və hər hərfin adını söylədiyiksə, artıq bu dərslərə qədər, kifayət qədər hərfləri keçdiyimizə görə, burada keçən bütün hərfləri oxumağı bacarmalıyıq. Ta, bə, ş, və ra hərfini keçmişik. Pəltək oxunuşlu hərf olan sözləri seç. Biz yadınızda da hərfləri keçdikcə onların səslənməsini izah edirdik. Məsələn, səni biz sə kimi getmişdik, nəinki s. Həmçinin va hərfini va pəltək səsli getmişdik və ona görə də biz artıq həmin hərfi burada seçib işarə eləyə bilərik. Keçilən hərflərdən nöqtəsiz bir nöqtəli, iki və üç nöqtəli olanları cədvəldə müvafiq yerləşdi. Bir nöqtəli hərflər, məsələn, keçmişik cim hərfi, bə hərfi, onları burada yaza bilərik. İki nöqtəli hərflər, həmçinin keçmişik tə hərfi, qaf hərfi keçdi. Üç nöqtəli hərflər və ta hərfi olan sözləri seç. Artıq tanı, tanıdığımız üçün tanı burada qeyd edə bilərik. Hərflərin adını ilə olan düzgün adları ilə düzgün hərflər birləşdir. Azərbaycanca yazmışıqsa za, deməli tanıyırıqsa za hərfini onu birləşdirəcəyik xətlə. Dəl yazmışıqsa dəl hərfini tanıdığımız üçün xətlə birləşdirəcəyik və beləliklə təkrar etmiş olacaq. Sat hərfi olan sözləri seç, sat hərfi olan hərfi artıq tanıdığımız üçün dairəyə ala biləcəyik sat hərfini və həmçinin za hərfi olan sözləri seç, eyni zamanda za hərfini burada seçəcəyik. Və keçid alırıq F hərfimizə, artıq qatarımız uzanıb, F hərfini artırmışıq. F hərfinin artıq əvvəldə gələnin, ortada gələni və sonda gələni bilirik keçdiyimizə görə. Eyni zamanda burada artıq yazmağı bilirik. Çünki biz hüsnü xəttdən artıq yazmağı öyrəndik. Eyni zamanda nöqtələrin yerini doldura bilərik. Davam edirik tapşırığına. Şəkillərin adlarının baş hərfini oxla göstər. Artıq bu şəkilləri tanıdığımız üçün, hətta unutmuşuqsa belə, çünki əzbərləməyə məcbur deyilik, əvvəlinə baxacaq, həmin şəkildə olan sözü tapacaq və o sözün təbii ki, əvvəldə bu verilib. Baş hərfi hansı hərfə uyğun gəlirsə onu qeyd edəcəyik. Və qaf hərfinin qaf hərfinə görə vermişik. Əvvəldə, ortada və sonda gələnin verilmiş sözlərdə qaf hərfini tap dairəyə al. Artıq tanıdığımız üçün hərfi burada dairəyə ala bilərik. Eyni zamanda yaza bilərik. Həmçinin burada da yazıb doldura bilərik. Və oxla da yazılış qaydasını göstərmişik yenidən. Kəf hərfində həmçinin eyni qaydada əvvəldə, ortada və sonda gələni var. Verilmiş figurda kəf hərfi olan hərfi rənglə, tərəfi rənglə. Artıq biz kəf hərfi tanıdığımız üçün o hissəni rəngləyəcəyik bu zərlərdə. Eyni zamanda ləm hərfinə keçid alırıq. Şəkillərin altında yazılmış sözlərdə ləm hərfini tap və dairəyə al. Biz burada həm sözlər öyrənmiş oluruq, məsələn qaləmun sözünü, qələm olduğunu öyrənirik və ləm hərfini taparaq dairəyə alırıq. Eyni zamanda yazmağı da bu hissədə unutmayaq. Hələlik bu qədər.